Salam əziz tələbələr, əziz izləyicilər. Mən Mahmudova Könül. Bu günlərim sizə coğrafiya fənnindən Dünyanın torpaq fondu dərsinə izah edəcəyəm. Əziz tələbələr, əvvəlcə onu deyim ki, məsləhət görürəm ki, siz bu dərsi dinləyən zaman atlasınızda Azərbaycanın torpaq fondu xəritəsini açırsınız və həmin xəritəyə nəzər yetirərək dərsi dinləyirsiniz. Bu zaman dərsimizi daha yaxşı mənimsəyəcəksiniz. Qeyd etdiyim kimi mövzumuzun adı dünyanın torpaq fondudur. Əvvəlcə torpaq haqqında bir iki kəlmə deyim sizə. Torpaq qatının zənginliyi, yəni humus qatının zənginliyi idi, sonra onun meylliyi idi, növ tərkibinin müxtəlifliyi idi. Bütün bunlar birbaşa kənd təsərrüfatına təsir edir, yəni onun inkişafına təsir edir. Torpaq nə qədər zəngin olarsa, nə qədər əlverişli iqlim şəraitində olarsa, o zaman həmin torpaqdan o qədər çox məhsul əldə edirlər. Bu isə kənd təsərrüfatının inkişafına birbaşa təsir göstərir. Dünyanın torpaq fondu dedikdə nəyə başa düşürük? Dünyanın torpaq fondu dedikdə Qerelandiya adasından və Antarktidadan başqa yer kürəsinin bütün quru hissələri nəzərdə tutulur. Azərbaycan torpaqları haqqında bir az danışaq. E, Keçən dərslərimizdə qeyd etmişdik ki, e, Azərbaycanın 50%-dən, ərazisinin 50%-dən çoxunu, yəni yarıdan çoxunu düzən ərazilər təşkil edir. Ümumiyyətlə Azərbaycan çox zəngin təbiətə, çox zəngin bir relyefə malikdir. Yəni bizim yetərincə düzənliklərimiz, yetərincə dağlarımız var. Yəni çox zəngindir. Həm dağlarımız çoxdur, həm düzənliklərimiz çoxdur. E, torpaq tərkibi isə yer səthinin hər yerdə olduğu kimi Azərbaycan da torpaq e, torpağın tərkibi isə, yəni onun münbüt qatının zənginləşməsi içə isə düzənliklərdən dağların zirvələrinə doğru dəyişir. Çünki iqlim şəraiti dəyişir. Yəni iqlim şəraiti birbaşa torpağın e, növ tərkibinin dəyişməsinə təsir göstərir. Başlayaq düzənliklərimizdən qeyd elədiyim kimi düzən ərazilərimiz yarırdan çox hissəsini təşkil edir Azərbaycan ərazisinin bütün düzənliklərimiz lakin Qanıq əyri çay və Lənkəran düzənliyinin çıxmaqla bütün düzənliklərimizdə boz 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 çəmən boz qonur kimi torpaqlar geniş yayılmışdır. Bu torpaqların tərkibi demək olmaz ki, zəngindir, çünki onun tərkibi humus cəhətdən çox zəifdir. Ona görə də bu torpaqlarda suvarma əkinçiliyi üstünlük təşkil eləyir. Bu ərazilərdə bosstand bitkiləri, payızlıq ə, taxıl bit bitkisi, sonra pambıq və bu kimi bitkilər bicərilir. Düzən ərazilərimizdən eyni zamanda onu da qeyd edeyim ki, Abşeron yarımadasında da quru subtropik meyvəçilik inkişaf etdirilir bu torpaq şəraitində düzən ərazilərimizdən bir az e, yəni hündürliyə qalxdıqda təxminən 800 metr hündürliyə qalxdıqda e, şabalıq torpaqlar geniş yayılmışdır. Əsasən böyük və kiçik Qafqazın dağətəyi və alçaq dağlıq zonalarında şabalıq torpaqları isə öz növbəsində iki yerə ayırırıq. Tünd şəbalıdı və açıq şəbalıdı torpaqlar. Açıq şəbalıdı torpaqlar Gəncə-Qazax və Mil Qarabağ düzləri boyunca yayılmışdır. Tünd şəbalıdı torpaqlar isə Böyük və Kiçik Qafqazın alçaq dağlıq zonalarında həm də Qanıx-Əriçay düzənliyində geniş yayılmışdır. Bu ərazilər nisbətən maili hissələr olduğu üçün E, suvarılan zaman su itkisi baş verir. Yəni çox mürəkkəb bir relyefə malikdir. Təbii ki, su itkisi baş verən zaman torpağın münbüt qatı da yuyulur. Ona görə də bu ərazidə əsasən dəmya əkinçiliyi, yəni yağış suları ilə suvarılan e, tərəvəşçilik bitkilər e, inkişaf etdirilir. Əsasən də bu ərazilərdə dəmya şəraitində e, son dəmya şəraitində e, taxıldı, üzümdür, kartofdur bu kimi e, tərəvəzlər bəcərilir. Təxminən e, 800 metrdən e, 2000 metrə qədər olan aralıqda isə dağ meşə torpaqları geniş yayılmışdır. Dağ meşə torpaqları da öz növbəsində iki yerə ayrılır ayrırırıq: qəhvəyi dağ meşə və qonur dağ meşə. Həmin bu aralıqda da e, dağ qara torpaqları da yayılmışdır ki, e, bu torpaqlar, yəni dağ qara torpaqları çox məhsuldar torpaqlar hesab olunur, humusla çox zəngindir. Əgər böyük Qafqaz ərazisini nəzərdə tutsaq, əsasən Şamaxı və İsmayıl zonalarında yayılmışdır. Kiçik Qafqaz ərazisində isə əsasən Gədəbəkdə və Xocalı'da geniş yayılmışdır bu kimi torpaqlar. Bu torpaqlar çox məhsuldar olduğu üçün əsasən dəmya şəraitində taxılçılıq və kartofçuluq bəcərilir bu torpaqlarda. Ə, təxminən ə, 1800 və 2000 metrdən hündür ərazilərdə isə dağ çəmən torpaqları geniş yayılmışdır. Dağ çəmən torpaqlarından əsasən ə, biçənək və otlaq kimi istifadə olunur, lakin insanlar öz həyat yanı ə, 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 ərazilərində tərəvəzçilik də inkişaf ettirir bu torpaqlarda. Lakin bu 2000 metrdən hündür olan ərazilərdə isə ə, Artıq iqlim soyuqlaşdığı üçün torpaq əmələ gəlmə şəraiti zəifləyir. Yenidən dönək düzənliklərimizə, düzənliklərimizdə çəmən meşə torpaqlarımızda yayılmışdır. Əsasən Şollər düzündə, sonra Kürboyunda, sonra Qanıx Əyriçay vadisində çəmən meşə torpaqlarımız geniş yayılmışdır sarı torpaqlardan danışaq. Sarı torpaqlarda torpaqlar əsasən Azərbaycanda bircə ərazidə. Lənkəran vilayətində geniş yayılmışdır. Həm Talış dağlarının ətəklərində, həm də Lənkəran düzənliyində geniş yayılmışdır. Bəzi yerlərdə sarı rəngdə, bəzi yerlərdə isə qızılı rəngdədir. Bu isə onunla əlaqəlidir ki, torpağın tərkibi dəmirlə zəngindir. Bu torpaq rütubətli subtropik iqlim şəraitində yarandığı üçün əsasən burada rütubətli subtropik meyvətçilik, məsəl üçün son, naringildir, sonra feiqhadır, limondur, bu kimi meyvətçilik inkişaf etdirilir. Eyni zamanda faraş tərəvəzçilik də bu ərazidə inkişaf etdirilir. Əziz tələbələr, ə, Azərbaycanın torpaqları haqqında bu qədər. Yenə qeyd eləyirəm, yəni bu dərsi dinləyən zaman xəritədən istifadə eləyin, xərtərəyə nəzər yetirin, əsasən torpaq xəritəsinə nəzər yetirin. Bu zaman dərsi daha yaxşı mənimsəyəcəksiniz. Sağ olun, inşallah gələn dərslərimizdə görüşərik.